tədili plan qurub buradan qaçmalıyıq. Çıxıb aləmi xilas eləməliyəm. Yad planetlər aləmi girov götürüblər. Mənim bir fikrim var. Molla, səndə türmədən qaçış duası var? Bala, məndə bərəkət duası var, sağlamlıq duası var, nəzər duası var, Samsung duası var. Amma sən deyən kimi bir şey yoxdur. Buradan qaçmaq üçün bizə pul lazımdır. Nə qədər? 20 min. Deyəsən, mən bu pulu kimin tapa biləcəyini bilirəm. Dişli, sən fikir demə babiş. Bu da fəminəm, mənə inan. Sağ ol, qaqa. Sən olmasan nə inəyəcəkdik, bilmirəm. Bu qədər pulu nətər tapdın? Rüsum qayıtı 20 minin olmaq. Belə pabratsik istəyirəm, qaqiş. Salam, qaqiş. Zonda qəyərlişimiz var, təcili pul lazımdır. Hansı zonda? Amazonda. Hə, Michael. Tunel hazırdır, bugün qaça bilərsiniz. Bir dəqiqə, o nə deməkdir? Sən də bizdən çıxasın buradan. İskəndər, biz bura səni qaçırmaq üçün gəlmişik. Michael, çatmışıq 3-cü minilliyə. Sən Allah, indiki dövrdə qaçırmaq qalıb. Hansı zəmənədə yaşırıqa? Dağıstan da öyle bura. Elə yox. Bizi sənin türmədən qaçırmaq üçün Murtuz Kozur yollayıb. Sən və mən böyük miqyaslı və çox gizli uzun araşdırmalar nəticəsində bucaq əməliyyatı üçün seçilmiş agentlərik. Bu mənim xəyallarımdakı qızdır. Başı da bağlıdır. Dişsiz, bucaq əməliyyatı üçün adamları seçibsən? Sonra seçək də, sən də bəkərsən. Michael, mən bura aidəm. Bu insanların mənə ehtiyacı var, mən onların günəşiyəm. Mən onların qəhrəmanıyam. Nə tərsən, nə dedik? Nəysə, boş ver, nəysə. Nə olar, əvvəlcə tünelin açılışı üçün lent kəsək də. Dayanın, heç kəs heç yerə getmir. Nələr görürəm, nələr görürəm. Deməli, yeri qazıb, narkotika mədəni tapmışsınız və narkotik maddələr çıxarmaq istəyirsiniz? Nə, yox, narkotik falan yoxdur, nə narkotik? Olub olmamasının bizə dəxli yoxdur. Megan Fox deyil o. Aha, narkotika. İndi deyin görün, bunlar kimə aiddir? Yoxsa hamınızı içəri basacam. Qorxmayın, düzün deyin, həmin adam öz cəzasını çəkəcək. Düzünü desəm inanarsan? Hə. Sağ aiddir. Yavaşca əlivi qaldır və təslim ol. Yaxşı-yaxşı təslim oluram. Yeri-yeri cəzanı çəkəcəksən, pis əzlov. Özüm gedirəm, itələməyin. Sus, köpək. Tələsməliyik. Biz qaçarkən cəmaat bura gəlməsin deyə molla onların başını bufetdə qatacaqdı. Onu gördüyüm gün mənim fikrim qalıb yanında. Bizi nə günə salır. Gör həbs, gör həbs, gör həbs. Onun sərt baxışları var, çox mənalı alt yazılar. Bizi nə günə salır. Gör həbs, gör həbs, gör həbs. Bu türmədə bir kişi var, hakim bəy, bu sizsiz. Türməmizə mayaqdır, hakim bəy, bu sizsiz. Hakim bəyin başın qar deyəndə heç düşünmədim. Məni nə günə salır. Gör həbs, gör həbs, gör həbs.